Musa Yagup 1937 yılı Mayın 10'unda İsmaili rayonunun Buynuz kendinde anadan olup, Göyçe Pedagoji Mektəbini bitirdikdən sonra Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində qiyabi təhsil alıb, 1973-cü ildə həmin universiteti bitirib. Ədəbi fəaliyyətə 1957-ci ildə Azərbaycan qəzetində çap olunan 2 gəldi 2 dünya payması ilə başlayıb. 15-dən artıq şeir və paymaların müəllifidir. 1970-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü. 1995-2000-ci illərdə isə Milli Məclisin deputatı olub. Azərbaycan ədəbiyyatının canlı xəzinəsi Musa Yağubun qapısını bu dəfə Ümid Televiziyası döydü. Lakin bu qapını televiziyamızın əməkdaşı Fəridə Nizami qızı tək döymədi. Əməkdaşımızla bərabər şairin qələm dostu, sevilən şair Baba Vəziroğlu da Musa Yağubun qonağı oldu. Qonaqlarını ayaq üstə qarşılayan qocaman şair həyatın şıltaqlığına sinə gərdiyini nümayiş etdirdi. Keçmiş xatirələrindən və doğulduğu torpaqdan danışan şair yaradıcılığının önəmli notlarını dilə gətirdi. Vallahi İsmail'dan gəlib görməyimdən sonra son vaxtlar işləyirəm. Yəni, bir var mənim ürəyimə düşürdü, mən deyirəm. Amma indi, yəni deyirəm filan şey, indi əmrlə elə filan şey yazmaz. Çox qəribədir. Deməli, onda qayıtma olurdu, indi dedi əmrindən çıxmaq olmuş. Və o da mənim biraz ruhuma elə daxil olur, beynimə elə daxil. Məcburam onu mütləq yazam. Məsələ, bu yaxınlarda mən oturmuşdum elə bir yerdə, söhbətə oturuldum, danışırdım. Mənə dedilər ki, bilirəm mən halını, oranı qarış-qarış tanıyıram. O, baba da tanıyır onun üçün. Acəbərəni gedib uşaqlı vaxtlarında. Babadan çox möhtəşəm qayalar, dağlar var. Burada dağ kəllər yaşayır, ən böyük zirvədə. O dağ kəllər qutarıb da, o qədər hədiyə eləmişdir ki, başdan kağız verirlər, icazıcaq. Burada ən müasir tüfənglər, avtomatlarla, qırdılar, töyüklər yazılır. Məsələ, birinə icazıcaq verirlər, onun ruhudur. Kimi dağlar nəzarət eləmək yoxdur. O mənada dedi, dəri bir dağ kəli qalıb. Baba dağ, bir dəri dağ kəli qalıb. O mənə elə aldı ki, müt silah məndə o dağ kəli dəli elədi. Getdim, gördüm, yazmasam mümkündür, öyle əmr. Mən onu yazdım, çöplədim. Qasetdə, yəni, həm sosial şəbəkələrdə, həm də, deməli, ədəbiyyat qasetdə çap olurdu. Yəni, o məcburən yazıldı. Çünki lazımdır bilər ki. Nə bilim, o da Allah da, o dağda hər şey yaradıb, dağ kəllisində yaradıb. Sonra, qəribə bir quş var orada, İskəndər quşu, İskəndər quşu. Onun bir oxumağı var. Deməli, siz musiqiçilər və yaxud da ki, başqa rezonans yaradır. Səsdə bir də görürsən ki, özü məcburən texnikə yaradır. Amma o oxudan da, o rezonans onun səsi yaradır, dərələr çıxar. Qəribəyi qəribəyi. Yəni, belə müqəddəslərə qarşı qayğı olmayandı. Onunla indi dağda, dağ şəlində dəl eləmişik. Olmasın. Belə, belə. Bu mənadır. Yəni, məcburəm yazıq. Sonra da Xəqani haqqında, Xəqaniyə salamlar adlı bir silsilə şiir deyim, payımı yazıram. Onda məcbur. Çünki Xəqani çox böyük şairimiz, çox ən qədim. Başdan başa xəstə ayır. Hünərim yox. Yonqar kimi yonmuş məni dövran. Xəbərim yox. Yəni, onda elə metaforalar, elə bənzətmələr, beş mərtəbə bənzətmələr var ki, hələ də
poeziyada çətin xəbər yaşıq minim. Özdə qaribət deyirik ki, bizim xalqımız soğuşun ki, əşi nə bilim, unudu, qandı, uçurandı, yalan söz. Görün mininin içərisində nələr olub, şahlar, sultanlar, vuruşlar, döyüşlər, müharibələr, köçmələr, zəlzələlər. Bunları amma nəsir çandı, olsa da xalq onun kitabını onu gətirib bu günə çıxardı. Bu, bəs onu kim gətirib? Şahsa şah gətirib, hamısa xalq, mökər, axır hamı gətirib. Deməli, o şeylər yaşayır, xalq belədir, xalq böyük, şair, unutmaz insan. İndi də müəyyən şeylər haqqında fikirləşirəm, amma bəzən yazanda indi başım biraz gecələndiririk, çıxmırıq. Mən indi bilirsiniz nədərdir, mən yazmıram da oturur, amma gərək mütlə yazasın. Yəni, bu əmr. Yaxşıdır. Ürəyimdə sözüm də var, yaddaşım da var. Hələ Allah qoysa, ömür olsa yazmaq niyədir, İlham Hüseyin Bey üçün oldu. Yəni, bundan bir bundan sevirəm. Bir bunu sevincək. Azərbaycanın ədəbi xəzinəsinin canlı əfsanəsi Musa Yaqubun həyat və yaradıcılığından danışan qələm dostu, sevilən şair Baba Vəziroğlu da xatirələrini televiziyamızla bölüşdü. Musa mənim haqqında doğrudan da nəsə deməyə heç ehtiyac görmürəm. Çünki Musa mənim bu mənalı, zəngin, uzun demirəm. Çünki şair üçün 80 ilində yaşlıdır, nə zamandır. Yəni bu dolu ömrü ilə həm böyük şairliyini sübut edib, həm böyük insanlığını sübut edib, həm əsr vətəndaşlığını, böyük vətənpərvərliyini sübut edib. Yəni, bütün Musa Məlumun bu qısa ömrü ancaq onun bir özünü təsdiq eləmək üçün sanki Allahdan verilmiş bir qismət idi, bir ömür payı idi və yorulmadan gecə-gündüz bax, buna xidmət edir Musa Məlum. Bugün müəyyən sahədə uğur qazanmış adamlara biz kamil insan deyə bilmirik. Çünki kamil insan bütün cəmiyyətin, həyatın, sənətin bütün sahələrində özünü sübut eləmiş və uğurlar qazanmış, qələbə qazanmış, öz nəfsi üzərində, nə bilim, dünyanın faniliyi üzərində qələbə qazanmış insandır ki, biz Musa Məlumi, bax, belə bir canlı əfsanəmizi görürük. Musa Məlum haqqında doğrudan da bir daha təkrir edirəm ki, ən böyük söz Azərbaycan xalqı deyib ki, Musa Məlum doğrudan da Azərbaycan poeziyasının zirvələrindən biridir. Ona görə bugün Musa Məlumi oxumayanlar bəlkə tapmaq olar, amma oxuyub onu sevməmək mümkün deyil sadəcə. Bu da bugün onunla irəli gəlir ki, bugün ümumiyyətlə bizim cavan nəslin bir hissəsi kitabdan aralı düşüb. Musa Məlumdə efir adamı deyil, sosial şəbəkə insanı deyil. Musa Məlum ancaq şairdir. Bugün gərək bütün televiziyalar bu qənimət insanı çəksinlər, göstərsinlər, çünki bilirik ki, dünyada hər şey fanidir. Yəni, bu kitablar onsuz da qalacaq. Amma Musa Məlumun o şeirlərdən əlavə, o duzdu, datdı söhbətləri tamam başqa bir şeydir. Cəmiyyət haqqında, keçmişimiz, gələcəyimiz, bugünümüz haqqında onun fikirləri, inanın ki, hər insandan onu gözləmək olmur. Çünki doğrudan çox maraqlı insandır, həm də insan ki, maraqlı insandır. Mən tez-tez İsmail'da həm qonşuyuq, həm dostuq, həm kətçiyik, bugün İskəndin Ənikər kimisə, bütün yay orada oluruq. Mən gecə gündüz onu eşitməkdən inanın ki, doymuram. Şeirlər bir daha təkrar edirəm ki, aydın məsələn ki, şeirləri kitabdan da oxumaq var. Amma burada da bir nur var ki,
o şiirlərin Musa Mələk kimi Ülviyyə xanım incinməsin, heç bir insan o cür ifa edə bilməz. Çünki Musa müəllimin o səmimiliyini, o belə ürəkdən gələn ya harayını, ya qəminimi, ya sevincinimi, ya intizarını, nigaranzılığını heç kim o cür ifadə edə bilməz. Bəlkə də diletant bir oxucunun kitabda sevə bilmədiyi bir şeiri Musa müəllimin dilindən eşitsə, ona heyran olacaq. Yəni o bəlkə şeir onda çatacaq ona. Çünki şeiri oxumağın da, şeiri çatdırmağın da bir özgə sənət olduğunu demək artıqdır. Ona görə mənim Musa müəllimin qabaqlar çox şeirlərini əzbər bilirdim. Təbii ki, Musa müəllim ilk müəllimlərindən biridir. Biz onun rəhbərliyi elədiyi İsmailda Dağ Çiçəkləri Ədəbi Məclisinin üzvü olmuşuq. Yəni, bizim həm sənət müəllimimiz olub, həm həyat müəllimimiz olub, həm iş yoldaşımız olub, həm bağ yoldaşımız olub, kənd yoldaşımız olub, badə yoldaşımız olub. Nə deyirsən, yəni həyatın bütün sahələrində biz Musa müəllimdən yəni, olmuşuq, bir olmuşuq, bir olmuşuq və bu insan hər sahədə çox maraqlı bir, oradan da qənimət bir insandır. İndi ona görə o şeirlərdən olabilsin, yanımda qalan bir neçəsini deyəcəyəm, təbii ki, ayrı-ayrı məhdlər deyəcəyəm. Bəlkə də borcundan çıxmadım vətən, bəlkə də borcundan çıxmadım vətən, ömür bahar deyil, bir də qayıtsın. Ölsəm də boynunda qoy ölüm kimə, çürüyün bir ovuc torpağın artsın. Mənə elə gəlir ki, vətən haqqında bundan artıq nəsə demək mümkün deyil, inanın. Ulduz tək üstümə səpəli ney qar, geydirdim əynimə soyuq bir donu, sənin ki bu qədər soyuqluğun var, sənin ki bu qədər təmizliyin var, bağışlama olar soyuqluğunu. Ulduz tək üstümə səpələ ney qar, belə təmizliklə isinmək olar. Yollar, yenə yollar aldı qəlbimi, qulaq ver yağışın xəfif səsinə. Damcılar qaranquş dindiyi kimi çırpılır vagonun pəncərəsinə. Sonra. Baba müəllim, mən bir sual verim sizə. Musa müəllim deyir ki, mən bu qatarla gedəsi olmadım. Siz deyirsiniz ki, çıx qatar yoluna. İndi bu qatarların yolları kəsişirmi? Əlbəttə ki, o qatarların yolları çoxdan kəsişib ki, biz artıq, desəm, hətta adamın başına bir olsun hava gələr ki, neçə ildir biz bir yerdə o yolları gəlirik ya, amma həmişə qatarla gəlmirik biz o yolları. Bəzən başqa nəqliyyat vasitələrindən istifadə edirik, çox zaman piyada gəlirik, piyada yolun qədrini insan daha çox bilir, çünki əziyyətlə gəlir o yolu. O qatarların, bir daha təkrar edirəm ki, yolları çoxdan kəsib, hər yanda kəsib, istər sənətdə, istər Buynuz kəndində, İsmailda, nə bilim, bütün məclislərdə, nə bilim, fikir meydanında, polemika arenasında, hər yanda bizim qatarların yolları kəsib. Mən bayaq Musa müəllim haqqında dedim, Musa müəllim pafasız şairdir. Eyni sözü mən sizə də şam edirəm. Çox sadə dildə yazırsınız hər ikiniz. Yəni, bütün dünyadan bəhs edirsiniz, bütün qəlblərdən xəbər verirsiniz və sizi anlamaq üçün, sizin yazıları anlamaq üçün heç də alim olmaq, akademik olmaq şərt deyil. Ən sadə bir insanın bir hisslərini rahat şəkildə əks etdirirsiniz. Bu nədən mələ gəlir? Bu İsmailın suyundan mı, torpağından mıdır? Bilirsiniz, məşhur bir misal gətirəcəyim. Əzizim baxtıyarım, baxtımın taxtıyarım, üzündə göz izi var, sənə kim baxtıyarım? Burada bir əllaməçilik görürsünüz. Bax, poeziyanın təsəvvür edin ki, etalon misralarıdır. Yəni ki, bəlkə də Azərbaycan poeziyası elə bu bayatıdan yaranır. Bayatıdan
bəhrələnib gəlir, üzübəri gəlir. Əgər poeziyamızın əbədi nümunələrində bir mütəqəlqəl fikirlər, bir dolaşıq, nə bilim, ibarələr, nə bilim, neçə sətr altı fikirlər, nə bilim, qulağı təsəvvür edin ki, nə bilim, əli neçə dəfə dolandırmaqla qulağından yapışmaq effekti yoxsa, Musa müəllim nə cür qəliz yaza bilər? Yəni, ən böyük həqiqətlər sadəlikdədir. Ən böyük, doğrudan da müdrik kəlamlar, böyük alimlər, filosoflar tarix boyu həmişə sadə sözlərini söz deyiblər. Məsəl üçün deyim isə ki, ən böyük biclik düzlükdür. Görün, burada bir nəsə, bir mürəkkəb bir söz oyunu varmı? O, Musa müəllim poeziyası deyilədir. Sadə, aydın, amma bu sadəlik və aydınlıqda çox dərinlik, çox mətləbləri bir sözlə, bir mətləblə çox mətləbləri qandırmaq, yəni anlatmaq bir ustalığı, peşəkarlığı var. Və mənə elə gəlirsin, poeziya budur. Söz oyunu mənə elə gəlir ki, bir balaca orta təhsili, müəyyən bir intellekt bazası olan hər bir insan istedadı olmadan da söz oyunu ilə nəsə yarada bilər. Amma orada hər şey olacaq, poeziyadan və sənətdən başqa. Mən bu gün çalışdığım qədər, mən bu günləri ümumiyyətlə çox məsuliyyətli idim, çox həyəcan idim. Çünki, çünki iki söz ustadının yanında, yəni mənə söz demək heç düşməz. Ona görə mən çalışdığım qədər sustum. İkini bir eləm bana, Musa müəllim yanında da bizə. İkini bir eləm. Yəni, şah olaraq Musa müəllimdir, təbii ki, baba müəllim, siz Musa müəllim. Biz onu şagirdləri, şəhirdləri, Musa müəllimin şəhirdləri, köhnə dilinə deyirəm, şəhirdləri. İndi nə cür şəhir deyin? Onu biz deyəmərik, ustad özü deməli ki, biz nətər şəhirdik. Baba müəllim necə şagirddir? Baba müəllim necə şagirddir? Deyirəm, biz Musa müəllimin şəhirdləriyik, bizə qiymət, dəyər vermək o ustadın özündən asılıdır. Biz deyəmərik. Öv şagird, öv. Görürsən? Mən bir misal çəkmək. Bir loğmanı, deməli, filosunu, göylərin, göylərdən məşğul olmalısınız. Dörd tələbəsi olur, bir nəfər amma çox müdürük, çox balış. Hamısı otururlar, dərs keçəndən sonra durub, uşaqlar deyib, müəllim çıxır çölə, gəlir deyir ki, siz də gedin bir istirahat edir. Hamısı mindərin üstünə, otobüsündə oturur. Birisinin ki, o bir başa düşən müdürük oğlan. Uşağın altına mənim bir qəzet qoyur. Qəzet qalınlıqda nəsə görünmür, yəni mindir. Çağırır, yenə oturur. Baxış, dərsini damir edir. Deyir, uşaqlar, nə dəyişikliyi var? Deyir, müəllim, bu var. Deyir, müəllim, valla yerlə göy bir qəzet qədər, deyəsən, araları aralanıb, sıxılır. Deməli, o baxışın müdrikliyidir. Yəni, o bilir ki, altında qəzet, bilim, rah, duyundur. Ən yüksəkdir, ən böyük şahidir. İndi baba da bilir şahidir. Eyvallah. Allah sizin hər ikinizə ömür versin. Ötən ömür rəngidir. Bir baxımlı sərgidir. Ay, gidi dünya, gidi. Yaşara gəldi, çıxdı. Mənim ən çox sevdiyim sıralardır, şiirdən bənddir. Musa müəllimin 80 il yübləyində mən də ora bir sətir artırdım öz cəzəsində ki, ötən ömür rəng idi, bir baxımlıq sərgidir. Ay gidi, dünya gidi, bugün artıq 80-dir. Yaşara gəldi, çıxdı. Yaş, hara gəldi, çıxdı. Bəlkə o 80-i bəlkə deyəmdə sual nədir? O şeiri deyimmi? Desin. Əli olar. Çox gözəl. O şeiri tutmuşam, sən nədir bu? Nə əvvələm, nə indiyəm. Nə əvvələm, nə indiyəm.
80'ımın içindi. Ben sonuncu çeşitliyim. Bu çeşitli keçim dedim. O bulaktan çok içmişim. Bu bulaktan içim dedim. Bir sot biçim yerim kalıp, o sotu da biçim. Yarpağı yarpağı dökülmüşüm, sarmaşka biçilmüşüm. Kerpiç kerpiç götürmüşüm, pencereden bakım dedim, o kapıdan girmişti, bu kapıdan çıkıyordu. Dünya bütün kalma kaldı, kimler gitti, kimler kaldı. Dünya evi darız kaldı, ben de öyle çıkıyorum dedim. Günahımı, sevabımı kurtulmak. Kende gitme her ay idi, başa ay hara idi. Dünyamız bir derya idi, kah batırır, kah çıkarır. Son arayı, kah batırır, kah çıkarır. Çölünün de son arayı yere bakır. Değirmandı yuhum dedim. Boğazından girmiştim. Onu bundan çıkmış dedim. Künzde kalan uruğumda yağım dedim. Giden kalsın, gelen gitsin. Giden kalsın. Ruhçursa beden kalsın. Koy torbağın beden kalsın. Koy torbağım vatan kalsın, torbağımı kuşum dedim. Bir ruh için, bir dağ için, uçum dedim. Uçum dedim. Bir de dön, bir de bakalım bu dünyada. Koşum dedim. Şehir güzel şehirdi ama hiç yani gitmeye, uçmaya, kaçmaya, tenesmeye. Sen bizim halkımıza, bize, poeziyamıza, böyük sənətimize çok lazım sana, hem sana. Musa Məlim uçup gitmeyi bilen de bugün hazır ki bu zamanımızı deyir ki bizim zamanımız uçur gedir. Bəli, öz misralarında dediği kimi bu andan biz çok yaşayacağız. Hele İsmail'da yaşayacağız inşallah, Buynuz kəndində yaşayacağız Musa Məlim, Allah'ın izniyle. Ama bu an, yani Ülviyə Hanım, Baba Məlim, Musa Məlim, bu an bir de olmayacak. Yani bu an yine burada da yaşandı, burada da kaldı. Yani bu an evet. Biz İsmail'da olan da diyeceğiz, yani o an bu an evet. Değildi. Hani hazırda da... O faiz, o faiz değil Musa Məlim. Yani o değil. Zaman çok yarpağı budağdan salın. Sözdür, hatıradır, keçenden kalın. Her keçen günü müfüqdan alın. Bir kızıl atlıydı, çapta apardı. Cavansan yaşının, ömrün yaşına uyma. Şirindir dünyanın, neşesi, doyma. Sen öyle bir gülü üzmeye koyma. Bazı vurdu yıktı, çapta apardı. Ay Musa, şimşeğin bir daha çakmaz. Ömür çay kimidir, geriye akmaz. Ecer şairliğe kaleme bakmaz. Görersen seni de, top top. Şimdi çoktan yazdım şiirdi, yılma düştü. Şimdi garibe dünyada garibeyi. Kainat kadar, doğrudan ömürden kadar. Dehşet şey yoktu, çok. Yani torbamız, dünyamız aslında galaktikada bir kum tanesi faydalı. Gör dünya kainat ne kadar genişti. Bizim balaca beynimizde hele kuvvemiz 11. Yani faziyenin. Hele o imkan insanın beynin imkanı 11 fazla istifade edilir. Kalanlar kalır.
nə bilim, dünya mövcudur. Baba yaxşı şagirddir, çox yüksək, çox gözəl şeirləri var. Şagird deyəndə ki, yəni kefinə dəyməsin. Yəni, biz həmişə, babam, mən də kimisə şagirdiyəm. Mənə bir, biz hamımız şagirdik, hər öyrənməyə çoxdur olsun. O vəndir. Allah indir, bilmirəm, mən sənə təşəkkür edəyim ki, körümdəki sözlərin bəzirəni dedim. İndi çox uzun uzadda danışmalıyım, söz demək olayım. Ancaq poeziya olan yerdə mən istəyirəm ki, söhbət az olsun, ancaq şehr olsun. Ağaclar bir yaşda qocaldı demək, yarpaqlar tökülüb, torpaq oldular. Dönüb yer ömrünə ortaq oldular. Aldı verdiyini geriyə torpaq. Qazancı nə oldu? Bağın, bağçanın. Bir yarpaq boy attı körpə vuruşa. Ömründən bir yarpağa düşdü qoca. Palıdlar tav etdi, sükuta yaza. Gilas yarpaqları qızardı, düşdü. Hansı bəxtəvərin nöcəmanınsa, üzünə bir yarpaq qızardı, düşdü. Çox yarpaq tökümü görüb yerimiz. Soraq tutmaq olmur, çığırdan, izdən. Torpaq altındakı əzizlərimiz. Yenə də bir yarpaq gen düşdü bizdən. Bir yarpaq da düşdü bəz qalasına. Divarlar bir yarpaq çöktü aşağı. İgid babəklərin körüğlular. Bir yarpaq uzaqdan geldi sonra. Yarpaqlar belədir zamanı. Tökülür əbədi ömrə tavar, tarixin min illik, yarpaq tökümü olacaq bir yarpaq yaddaş kağız, olacaq bir yarpaq yaddaş kağız. Allah bizi qismət eləsin o yarpaqdan, bizim də bir kəmət söz, bir nöqtəmiz olsun. Elə nöqtə olmaq, bir şey. Eşk olsun. Musa Yaqubun həyat və yaradıcılığının vurğunu olan Ülviyyə Niyazi qızı da xatirələrini əməkdaşımıza danışmaqla kifayətlənmədi. Canlı xəzinənin sinəsindən qaynaqlanan notları kəlmə-kəlmə dilə gətirdi. Onun elə bir bənzərsiz sənəti, poeziyası var ki, yəni insan poeziyanın içində demək olar ki, bir batır. Mən Musa müəllimi demək olar ki, özümü tanıyandan, özümü dərk edəndən mütaliyə edirəm. Onun poeziyası ilə böyümüşəm demək olar. Və mənim ən çətin anlarımda, depressiv vaxtlarımda da Musa müəllimin poeziyası mənim, necə deyərlər, dayaq yerim, sütun yerim olub. O poeziyaya tutunmuşam həyatda və bu poeziyada tapmışam özümü. Elə düşünürdüm ki, sanki Musa müəllim mənim hisslərimi o qələmə alır. Və Musa müəllimə düzdür, adətən təbiət şairi deyirlər. Ancaq mən ona həyat şairi, yaşam şairi deyərdim. Yəni, o tək təbiət deyil. Onun poeziyasında elə həyatın özü təsvir olunur. Çünki biz özümüz də təbiətik. Biz özümüz də təbiətin bir parçasıyıq. Və onu da deyim ki, Musa müəllimin poeziyası bənzərsizdir. Bənzərsizdir və bu poeziyanı anlamaq, dərk eləmək özü də böyük bir qabiliyyətdir. Və onun dərinlikləri, onun fəlsəfəsi daha çoxdur. Mən belə düşünürəm, yəni bunlar mənim fikirlərimdir. Və Musa müəllimlə bizim çox söhbətlərimiz olub, çox yerdə oturmuşuq, əyləşmişik. Bir dəfə biz İsmailıda bir yerdə əyləşərkən Musa müəllim haqqında kim nə deyir, mən hər zaman fikir verirəm. O sözləri, o kəlmələri demək olar ki, yaddaşıma yazıram. Və məni ən çox təsirləndirən kəlmələrdən biri də həqiqətən baba müəllimin belə bir kəlməsi oldu. Oldu ki, Musa müəllimi oxuyandan sonra bir çox şairləri oxuya bilmirəm. Və bu mənə elə gəlir ki,
mən bugünə qədər Musa müəllimin yəni poeziyasına, sənətinə verilən dəyərli cümlələrdən hələ ki ən dəyərlisidir. Mənə görə o cümləni keçən bir cümlə olmayıb. Çünki bu elə belə söz deyil. Və mənə belə gəlir ki, Musa müəllim elə Xaqani, Füzuli, Nizami bütün dahilərimiz nə cür yaşayırsa, o da yaşayacaq. Əsrlərdən əsrlərə onun sənəti keçəcək, sözü keçəcək. O elə bir dahidir ki, yəni bunu deməyə ehtiyac yoxdur. Və mənə hər dəfə əslində deyəndə ki, Musa müəllim haqqında nəsədir, mən heç nə deyə bilmirəm əslində. Çünki o özü poeziyası ilə hər şey deyil. Yəni ona görə o hər şeyi dediyi üçün bizə heç nə qalmır demək artıq. Haqlısınız, Musa müəllim pafsız şairdir. Yazıları elədir ki, bütün dünyadan hər kəsin qəlbindən xəbər verir, ancaq çox sadədir ilə. Yəni, hər kəs onu rahatlıqla anlayır və mən hətta derim ki, elə bir insan məncə yoxdur ki, Musa müəllimin şeirlərini oxusun, dodaqlarına süzüldüyü anda gözlərindən yaş süzülməsin, gözləri dolmasın, duygulanmasın. Hər bir qəlbdən xəbər verir Musa müəllimin şeirləri. Və mən deyərdim ki, elə Azərbaycan ədəbiyyatında Musa Yaqub elə bir ədəbiyyat peçət olaraq da qalacaq. Bu belədir. Musa müəllimin şeirlərindən eşliksin ifamızda. Biraz xəstə olduğum üçün özür hesab edin. Böyük məmniyyətlə Musa müəllimin çox şeirlərini bilirəm və onu hər zaman, əslində onun poeziyasını faiza bənzədirəm mən hər zaman. Çünki həqiqətən poeziyası faiza bənzəyən bir şairdir. Bugün isə o vaxt şeirini səsləndirmək istəyirəm. Çünki o vaxt elə ümumi hamıya aiddir. Elə bizim bu vaxtdan da bir də olmayacaq. Ona görə o vaxt şiirini izninizlə səsləndirin. İkimiz olanda ancaq ikimiz, yəqin bu dünyadan ayrılırıq biz. Qızıl gül taxtıda o xoşbəxt vədə, gecənin ən qatı zülmətində də bizim üçün tapılan işıqdır o vaxt, kövrəkdir, məsumdur, uşaqdır o vaxt. Bərəsi alınmış, otu çalınmış, açıq bir çənəkdə, yerdə tağ altda, sağ qalmış torağa yuvası kimi, iki çiyələyin bir yarpaq altda, hələ gözdən qaçıb qalması kimi, təzədən verilmiş vaxt qismətidir o xoş çağımız, bir qanad altında sığınacağımız. Gerçək xoş sözümü bu yerdə yazın. Tali, tacımı ver otaqda görə. Mənim bu dünya nəyimə lazım? Dünyanı sevmişəm o vaxta görə. Ömrün o anları başqadır tamam. Bəlkə də ölçüsüz, biçisiz məqam. Bəlkə də o məqam vaxtın itdiyi, zamanın yuxuya, huşa getdiyi, bütün duyğuların dil açdığı vaxt, bizim əlimizin gül açdığı vaxt. Bir də gözümüzün günəşləndiyi, bir də könlümüzün atəşləndiyi, sözümüzün şirin şəkər vaxtıdır. Onda həsiyyətin də bekar vaxtıdır. O vaxt cüt durnanın gölə indiyi, pöhrəsiz ağacın pöhrələndiyi, yorğun bir buludun yağışlandığı, ilk yaz çiçəyinin açıldığı vaxt, səhranın bir yağış vaxtıdır bəlkə. Gölün qəfsi qüzey vaxtıdır bəlkə, bizim oçağımız, şirin çağımız, göy quşağı altda sığınacağımız. Ömrün əvvəlidir, baharın ilki, o vaxtda tanrı da qarışa bilməz, o vaxt səninkidir, o vaxt mənimki. Ömrün heç bir anı o vaxtda çatmaz, min şah taxtı ola, o taxta çatmaz, bizim üçün. O şimşək ömrüdür, qısa, o vaxtın vaxtını tali uzatmaz. O vaxtın vaxtını tali uzatmaz, uzatmaz. Təşəkkür edirəm, Ülviyyə xanım, çox sağ olun. Belə, əziz izləyicilər, Ümid Televiziyası Azərbaycan ədəbiyyatının tarixinə, Musa Yaqubun həyat və yaradıcılığına həsr olunmuş bir tarixi silsiləni həkk etdi. Ədəbi xəzinəmiz olan qocaman şairə Ulu Tanrıdan can sağlığı, həyat və yaradıcılığının davamiyyətini arzu edirik.